Rəbbim sanki şəhidliyi seçilmiş bəndələrinə nəsib edir. Belə bəndələrdən biri də Xaliddin Veyslidir. Atamın vətən yolunda bizim uğrumuzda qəhrəmanlıq mərtəbəsinə ucaldılması bizə qürur vericidir. Uğur qazanmaqla atamın adına hər zaman yaşadacaq. Qəhrəmanlığın, fədakarlığın ucalığını bəxş etdi bizə atanız. Xalqının qüruru olan şəhid atanız əbədi dünyasına da qürurla getdi. Yolumuz qəhrəmanlıq yoludur. Hər bir Azərbaycan əsgərinə örnək ola biləcək bir atan var sənin. Vətən və torpaq uğrunda özünü fəda edən daha bir qəhrəman şəhidimizin ömür yoluna nəzər salacağıq. Mən düşünürəm ki, atama yaxşıyam. Qəhrəman balası qəhrəman olacaq. Atama yaxşıyam deyəsək. Həmişə yaşayacaq. Salam dostlar, hər birinizi xoş gördük. Bugün də yolumuzu Qazax rayonundan saldıq. Növbəti qəhrəmanlarımızı daha yaxından tanımaq istəyirsinizsə, o zaman kanalı dəyişməyin. Bu qəhrəmanların ömrünü uzun bir yola bənzədirəm. Kiminin həyat yolu düz, hamar, kiminin həyat yolu isə daşlı, kəsəkli, əyri, sıldırım qayalardan keçir. Onun həyat yolu gördüyümüz hamar yollardan olmadı. Çətinliklərlə o daşlı, qayalı yollardan keçdi. Ömrünün son 15 ilini vətənə sədaqətli xidməti ilə başa vurdu. Sanki dünyaya, vətənə, xalqına, millətinə, dövlətinə xidmət etmək üçün gəlmişdi bu igidlər. Rəbbim sanki şəhidliyi seçilmiş bəndələrinə nəsib edir. Belə bəndələrdən biri də Xaliddin Veyslidir. Veysli Xaliddin Zəkəroğlu 1981-ci il sentyabr ayının 14-də Qazax şəhərində anadan olub. Qazax şəhər bir saylı orta məktəbində təhsil alıb. 1999-2001-ci illərdə Azərbaycan Silahlı Qüvvələrinin sıralarında müddətli həqiqi hərbi xidmətdə olub. 2008-ci ildən isə müddətdən artıq xidmətçi kimi qulluğa başlayıb. 27 sentyabr 2020-ci ildə başlanan Böyük Vətən müharibəsində Xaliddin də döyüşlərə qatılır. Təəssüflər olsun ki, oktyabrın 26-sı Füzuli döyüşləri zamanı şəhidlik zirvəsinə ucalır. Nəşi Qazax şəhərində dəfn edilib. Ölümündən sonra qəhrəmanımız ölkə başçımız tərəfindən vətən uğrunda, döyüşdə fərqlənməyə görə və Füzulinin azad olunmasına görə medalları ilə təltif edilib. Ailəlidir. Hazırda qarşımda gördüyünüz bu balalar igidimizin əmanətləridir. Salam dostlar. Salam. Necəsiz? Yaxşı olsun. Çox sağ olun. İstərdim öncə özünüzü təqdim eləyəsiniz. Dostlarımız izləyir çünki bizi. Mən Fəqan Veysli. Mən Jalə Veysli Xaliddin qızı. Çox gözəl. Cəlil, bu gün hansı diqqət, hansı qayğı ürəyinizdəki sızıltını dindirə bilər? Heç nə atamın yoxluğunu dindirə bilməz. Atamın vətən yolunda bizim uğrumuzda qəhrəmanlıq mərtəbəsinə ucaldılması bizə qürur vericidir. Onsuz da biz bilirik ki, biz bu yolda tək deyilik. Millətlə bizim kimi qəhrəman evladı var. Silahımızın yolunda... Atalarımızın yolunda tin-tinə verib dik dayanmışıq. Çünki yolumuz qəhrəmanlıq yoludur. Əhsən, ailənin ilk evladı olaraq həm atanın, necə deyim, belə desək ki, şəhidlik yoxluğunu, o niskili və ailənin yükünü öz çinlərinə yığmışsan sanki. Bu sənə necə bir təsir bağışlayır? Sənin çinlərinə çox güc düşmür ki, bunların hamısını özündə cəmləşdirmək. Çətindir, amma dik dayanmağa məcburam. Bəs səni məcbur edən nədir? Çünki mən qəhrəman qızıyım. Çox şadam ki, atanızın bir zamanlar yaşadığı bu evdə onu yaşadacaq, onu illər boyu insanlara tanıdacaq, olduğu kimi tanıdacaq evladları var. Atamı tanısaydınız, siz də çox sevərdiniz. Necə biriydi? Ümumiyyətcə, hansı xasiyyəti onu insanlara sevdirirdi? Necə yanaşması var idi insanlara? Deyib gülürdü, danışırdı. Atamın bir xüsusi hərəkəti var idi ki, saçıma sığal çəkərdi, darıyardı. Mən bu dəqiqədə onun əlinin varlığını saçımda hiss edirəm. Jalə, mən bütün qəhrəman qızları ilə görüşəndə bu sözləri eşitmişəm. Çox üzr istəyirəm,
Mən özüm də qız atası olduğum üçün qızların saçını daramağı çox sevərəm. Qızlar ümumiyyətcə atalar üçün çox şirin olurlar. Ataların da çox xoşuna gələr bu işləri görmək, bu hərəkətləri etmək qızlar üçün. Mən səni çox gözəl anlayıram. Amma xalqının qüruru olan şəhid atanız əbədi dünyasına da qürurla getdi. Həsrətində olduğumuz, qəlbimizdə bir qübar olan Qarabağ torpaqlarını azad etdi. Kaş qələbəni onunla bircə qeyd edərdik. Bunu hamımız arzuladıq təbii ki, amma son nəfəsinə qədər döyüşməklə qəhrəmanlığın, fədakarlığın ucalığını bəxş etdi bizə atanız. İnsanlar var ki, əsrlərlə yaşayırlar və neçə nəsillər dəyişir, o qəhrəmanlıq, o zirvə o insanlara nəsib olunur. O zirvənin fəth etmək də hər adamın işi deyil yəni. 44 günə o müharibəni başlamaq və bitirmək özə qalibiyyətlə. O atanızın gücüydü. Siz çox güclü, çox qüdrətli, çox böyük bir insan evladlarısınız. Bunun üçün ağlamaq lazım deyil. Siz başınızı dik tutmalısınız. Mən sizi dik duraraq göstərmək istəyirəm xalqıma. Axı xalqımız sizin dik duruşunuzdan fərəhlənirlər. Yoxsa biz də üzülərik, biz də diz çökərik sizi ağlayan görsək. Çünki siz o qəhrəmanların davamçılarısınız. Fəqanla çox danışa bilmirəm dostlar. Mən nağıllarda desəm, kitablarda, mahnılarda, şeirlərdə eşitmişdim ki, kişilər çox kövrək olurlar. Amma bugün Fəqan və Fəqan kimi bir neçə dostum olubdur ki, mən onun həqiqətinə varmışam, canlı görmüşəm doğrudan da. Sizin gələcəkdə ən böyük arzunuz, planlarınız nədir? Nə etmək istəyirsiniz ümumiyyətcə, öz taleyiniz üçün? Desək ki, atanız üçün, xalqınız üçün. Bax, bu sualı ümumilikdə verirəm. Mən hal-hazırda 9-cu sinifdə oxuyuram. Gələcəkdə də həkim olmaq istəyirəm, çünki atamın ən böyük arzusu idi. Jalə, indi sənə bir şey deyəcəm, bəlkə də inanmayacaqsan. Çox sayda şəhid ailələrinin ünvanlarında olmuşam. Qızlar həkim olmaq istəyirlər, yəni qəhrəman evlatları. Niyə həkim olmaq istəyirsən məhz? Başqa peşələr də var. İstəyim var. İstəyim var. Fəqan kim olmaq istəyir? Hansı peşənin sahibi olmaq istəyir gələcəkdə? Futbolçu olacağım. Bugün futbolla məşğulsam mı? Hadisə oynayırsam hansı? Bən. Harada? Göyəzən. Qazaq şəhərinin Göyəzən futbol klubunda oynayırsan. Bugünə qədər yaşıdlarınız arasında yarış keçirilibmi? Yaşıdlarımız arasında olimpiyada keçirilib. Ay maşallah, olimpiyada da olmuşsan. Oynamışsan sən də. Bugünə qədər hansısa bir oyunda qapıdan qol keçirdiyin olub top? Bəli. Sən sadəcə Göyəzəndə mi oynamaqla qalacaqsan, yoxsa dünya arenasına çıxmaq istəyim var? Xeyr, dünya arenasına çıxmaq. Yəni, məqsədin odur, inşallah. Öncə Azərbaycanımızın seçilən, sayılan klublarından birində oynayarsan, Azərbaycanı təmsil edərsən. Məqsədim odur. Atanın adını necə yaşatmağı düşünürsən, Fəqan? Uğur qazanmaqla atamın adını hər zaman yaşadacaq. Mən buna inanıram. Sənin çox qətiyyətli bir görkəmin var. İti baxışlarım var. Necə deyim, o gördüyüm kimi sözlərimdə ifadə edə bilmirəm səni. Bugünə kimi Azərbaycan istər coğrafi ərazisinə görə, istər təbiətinə görə, istərsə də təbii sərvətlərinə görə seçilən bir ölkə olub. Mən inanıram ki, bundan belə qəhrəmanlar diyarı kimi tanınacaq Azərbaycan. Bəli, çünki atanız kimi qəhrəmanların ardıcan sizin kimi qəhrəman evlatlar yetişirlər. Şəhələ, keçmişdə bizim də gənclik devrimizdə, məktəbliyi illərində bəlkə deyərdim ki, dastanlardan, hekayələrdən, romanlardan bu qəhrəmanlar haqqında oxuyurduq. Amma biz bugün qəhrəmanlarla bir devirdə yaşadıq. Biz qəhrəmanların özünü gördük. Bir söz vardı ki, bir igid bir qoşuna bərabərdir. Doğrudan insan düşünəndə fikirləşir ki, bu yəqin ki, sadəcə nağıldır. Amma gör, doğrudan da bir qoşuna bərabər olan nə qədər igidlərimizi tanıdıq. Bu sənin atandı. Digər dostlarımın atalarıdır. Gör, nə qədər qəhrəmanlar varmış ki bizim aramızda. Biz bilməmişik. Doğrudan da onlar bir qoşuna bərabərdilər. Atam da belə qəhrəmanlardan idi. Hər zaman öndə gedərdi. Heç nədən qorxmazdı. Alnı açıq, üzü ağ. Hər bir Azərbaycan əskərinə örnək ola biləcək bir atan var sənin. Və sən o atanın qızısın. Bunun məsuliyyətini də çox gözəl bilirsən. Qürurunu da çox gözəl duyursan. Və də qürurlu bir qızsan. Fəqan da həmçinin. Sizi kimi məni çaşdıran dostlarım çox olub. Mən öncə elə düşündüm ki, sizinlə söhbət eləyə bilməyəcəm. Çox sakit və çox mətin bir uşaqlarsınız.
Amma daxilinizdə başqa bir dünya var. Kövrəlirik, amma kövrəlməsək daha çox şey danışa bilərdik yatım haqqında. Mən onu çox gözəl anlayıram, çox gözəl bilirim. O kövrəlməyiniz də özü bir hekayədir. Əlbəttə, belə bir atanın içisini heç kim qəbulana bilmir. Düzdür. Sizi hər kəs çox gözəl anlayır, Jale. Sənin kövrəlməyində, ağlamağında, özü böyük bir dastandır. Sən o halınla hər şeyi danışmış olursan bizə. Heç narahat olma. Danışa bilmədiklərin üçün nə sən, nə də Fəqan. Təəssüflənməyin. Biz sizin o çöhrənizdə, o halınızda hər şeyi görə bilirik, duya bilirik. Eləcə də dostlarımız və bizi digər izləyən insanlar. Bəli dostlar, uğurlu qələbələr əldə edərək döyüş yolu keçmiş. Daha bir igidimizi tanıdıq və evladlarını sizə tanıtdıq. Həm də onun evladları ilə maraqlı söhbətimiz oldu. Heç istəməzdim nə Jalədən, nə Fəqandan ayrılam. Çünki Allah Taala bu balaların atalarını qəhrəman etdiyi kimi, özlərini qəhrəman evladı zirvəsinə ucaltdığı kimi, onlara çox gözəl də çöhrələr verib. O qədər yaraşıqlı, o qədər gözəl uşaqlardır. Bəlkə də məni qədər ekrandan siz hiss edə bilməzsiniz bunu. Amma heç ayrılmaq istəmirəm, həmişə olduğu kimi ayrılmalıyam. Məni başqa dostlarım gözləyir. Sağ olun dostlar. Sağ olun. Təşəkkür edirəm. Sağ olun dostlar. Salam, hər birinizi Mingəçevir şəhərindən salamlayıram bugün, əziz dostlar. Vətən və millət yolunda canından keçənlərin fəth elədiyi ən yüksək şərəfli zirvə şəhidi zirvəsidir. Bu ali mərtəbə isə hər kəsə qismət olmur. Vətən müharibəsinin şəhidləri sərhədlərimizi bütövləşdirərək qəhrəmanlıq sənnaməsi yazmaqla xalqımıza şanlı qələbə yaşatdılar. Dostlarım, bugünkü buraxılışında vətən və torpaq uğrunda özünü fəda edən daha bir qəhrəman şəhidimizin ömür yoluna nəzər salacağıq. Rüstəmzadə Emin Firqətoğlu 23 fevral 1991-ci ildə Mingəçevir şəhərində anadan olub. O, Tərtər Regional Qaz İstismarı İdarəsinin Mingəçevir xidmət sahəsində çalışıb. Doğma vətənimizin üzərini qara buludlar alanda Emin də digər silahdaşları kimi, qəhrəmanlarımız kimi silaha sarılaraq düşmənlə üz-üzə vuruşmağa qərar verir. Dostu düşməni heyrənə salan igidlik və şücaət göstərir qəhrəmanımız. Təəssüflər olsun ki, Emin oktyabrın 15-i 2020-ci ildə 530 yüksəkliyində düşmən tərəfindən atılan artilleriya mərmisinin partlaması nəticəsində ağır yaralanaraq şəhadətə yüksəlir. Nəşi isə neytral zonadan noyabrın 13-ü 2020-ci ildə götürülərək ailəsinə təhvil verilir və Mingəçevir şəhər Şəhidlər Xiyabanında dəfn edilib. Bugün belə bir igidin davamçıları ilə sizi tanış eləyəcəyəm. Nurayla üz-üzə oturmuşam. Salam dostum. Salam. Necəsən? Necəsən? Adını bilirəm, soruşmayacağım. Adın Nuraydır. Çox da gözəl adım var Nuray. Bu adı kim verib sənə? Mamam. Mamam verib. Bəs bacının adı nədir? İnci. İnci. İnci hal-hazırda nənəsi gildədir. Ona görə bizə qatıla bilmədi. Mən Nurayla söhbət eləyəcəyim və atası haqqında Nurayın bildiyi qədər məlumatları sizə çatdırmağa çalışacağım. Nuray, illər əvvəl bugünkü qələbə günü, zəfər, sevinci, torpaqlarımızın azadlığı və bu xəbərlər, bu eşitmək istədiyimiz həqiqətlər bizə bir yuxu kimi gəlirdi. Bugün necə hiss edirik özümüzü səncə? Artıq bu həqiqətdir. Bəli, bu həqiqəti bizə sənin atan yaşatdı. Bu həqiqətin gözəlliyini o bizə bəxş elədi. 30 ildən sonra, çox uzun illər ötdü. Çox arzular, çox istəklər dilədik Ulu Tanrıdan. Qarabağ torpaqlarının azad olunması, Azərbaycan xalqının bu utanc durumdan qurtulması, qaşqınlarımızın, köçkünlərimizin doğma el obalarına qayıtması üçün Allaha dualar etdik. Dualarımızı Allah eşitdi. Allahın bizə bəxş elədiyi o duaların gerçəkliyini isə atan reallaşdırdı. Şimdi Məhmədim qəhrəmandır. Bəli, qəhrəmandır, qorxmazdır, şücayətlidir
Məhz bunun da sayəsində düşmənlərin başını əzdi. Bugün o igidlərə nəyə borcluyuq? Azad yanımızı, çeşimizi, sevincimizi. Atan kimi minlərlə igidlərimizin şəhadəti bizə çox böyük dərd və niskil verir. Amma o niskilin yanında bir zəfər sevinci var. Bir utancdan qurtulma sevinci var. Başımızın dik durması var. Qürurla bütün dünya xalqları qarşısında gəzməyimiz var. Azərbaycan xalqının tarixində də var ki, bu xalq hər zaman qətiyyətli, döyüşkən və qəhrəman xalq olub. Atam dərəcəsini qəhrəmancısına döyüşdü. Bəli. Necə oldu ki, bu qədər ağır döyüşlər çox çətin reliefdə cəmi 44 günə qalibiyyətlə sona çatdı. Bax, bunu sənin atan bacardı, Nuray. Atan və atanın silahdaşları. Mən atamın fəxriyəm. Tək sən fəxr eləmirsən ki, atandan, Nuray. Sənin atanla bütün Azərbaycan xalqı fəxr eləyir. Biz də, uşaqlar da, böyüklər də, qocalar da, cavanlar da. Atan Qarabağ müharibəsinin fatihlərindəndir. Bu şücaətinə görə ölkə başçımız tərəfindən vətən uğrunda cəsur döyüşçü Su Qovşanın azad olunmasına görə medalları ilə təltif edilib. Sən nə düşünürsən atan haqqında? Mən düşünürəm ki, atama yaxşı olayım. Təbii ki, olacaqsan. Qəhrəman balası qəhrəman olacaq. Sən də bir qəhrəman qız olacaqsan. Ha, yeri gəlmişkən, gələcəkdə kim olmaq istərdin peşə baxımından? Hansı peşəni sevirsən? Dovşan. Dovşan? Dovşan olmaq istəyirsən? Qadın olmaq istəyirsən. Kim olmaq istəyirsən? Rəssam olmaq istəyirəm. Ümumiyyətcə, dostlarımın arasında son zamanlar rəssam olmaq arzusu çoxalıbdır. Rəssam olmaq istəyirlər. Dəmon atamızın səsini çəkmək istəyir. Qəhrəman atalarınızın şəklini çəkmək istəyirsiniz. Sənin heç ətrafında varmı belə qəhrəman evladları ki, sən onlarla söhbət edirsən, görüşürsən? Sənin kimi qəhrəman igid ataların evladlarınla tanışlığın varmı, Nuray? Bizim sayımız çoxdur. Bəli, sizin sayınız çoxdur. Sanki siz özünüz bir orduya bərabərsiniz. Bir qəhrəman ordusu böyüyür. Onda sizin hər biriniz bir peşənin sahibi olacaqsınız. Kimi hərbiçi, kimisi polis, kimisi həkim, kimisi müəllim, kimisi rəssam və ilaxır və s. Nuray, heç anan atandan sənə danışırmı? Yaxud da nə danışır? Anam deyir ki, atam məni çox sevədi. O səni indi də sevir. Atalar həmişə evladlarını çox sevirlər. Özə qız olanda daha çox sevirlər. Atamamayam deyəsək. Həmişə yaşayacaq. Sən də onun ürəyində, ruhunda yaşayırsan. O sənin hər dəqiqəni izləyir. Hər zaman sənin yanındadır, səni qoruyur. Amma sadəcə biz onu görə bilmirik. Çox böyük bir zirvədədir, biz onu görə bilmərik. Mən atamayam deyəsəkdim. Yuxuda bəs necə görüşürsünüz atanla? Mən onu bəç-bəç qocaqlayam. İyici olmaq istəyən? Hı. Elə... Balaca idi. Balaca idi. Salam söylə balaca idiyə. Salam söylə. Dostlar, mən biraz Nurayın danışığına da kömək eləməyə çalışıram. Çünki Nurayın elə bir devridir ki, yəni dişlərini dəyişən vaxtıdır. Biz balaca vaxtı dişlərimi düşəndə deyərdi ki, nənəmiz qorxmayaq deyə sıçan gəlib gecə aparım. İndi Nurayın dişlərini sıçan aparır, ona görə biraz danışığında qüsur yaranır. Danışdıqca mən çalışıram onun sözlərini sizə daha təfərrüatıyla çatdıra bilim. Amma Nuray çox təmkinli qızdır. Valla, doğrudan bu yaşda təmkinli, dik duruşu, danışığı sözlərimdə çox gözəl təhsil alır. Hə, heç soruşmadım Nuray. Neçədə oxuyursan? Birdə. Birdə oxuyursan? Necə oxuyursan dərslərini? Yaxşı. Yaxşı oxuyursan. Əlifbanı artıq bilirsin. Bu gün də çox yadda qalan bir gün oldu mənim üçün. Əslində, tarixə yazılan günlərin heç də hamısı yadda qalan olmur. Təbiidir. Amma mənim sənət tariximdə, dostlarımla görüş tariximdə sən mənim həmişəlik yadımda qalacaqsan. Mən səni heç vaxt unutmayacağım. Buna haqqım da çatmır əslində. Sənə təşəkkür edirəm, çox sağ ol. Mənim də görüş təyin etdiyin üçün
Mənimlə görüşə gəldiyin üçün, mənə vaxt ayırdığın üçün. Mən də sizə çox qurdayım. Kaş sənin üçün çox böyük işlər görə bilərdik. Çox şeylər edə bilərdik. Amma təəssüf ki, bugün üçün əlimizdən gələn bu qədərdir. Atanı tanıdıq, dostlara tanıtdıq və dostlarımın sırasında səni kimi çox dəyərli bir dostumu da əlavə etdim. İndi səndən ayrılıb, ayrılmaq istəməsəm belə, amma məcburam. Başqa bir dostumun ünvanına getməliyəm. Çünki başqa bir ünvanda digər qəhrəmanlarımızın birinin evladı məni gözləyir, Nuray. Çox sağ ol. Sən də sağ ol. Sağ olun, dostlar.